Kümlü həyatı yaşayır. Ana başqası ilə ailə həyatı qurub. Onların 2 az yaşlı övladına isə xəstə nənələri baxır. Amma hazırki vəziyyətləri o qədər acınacaqlıdır ki, bunu sözlə ifadə etmək olduqca çətindir. Gəlin süjətə baxaq. Buna bir şey olsa ben ölürüm, yaşayan benim. Ben bunlarla nefes alırım. 9 yaşlı kızcığaz ve 12 yaşlı kardeşi. Her iki az yaşlı illerdir nenenin himayesindedir. Ataları hapishanaya düşüb, anaları ise başkasıyla aile kurarak onları tərk edib. Çiçek nene valideynlerin yokluğunu balacalara hissettirmemek için elinden geleni edir. Deyir, səhətim nə qədər imkan verirdi, gündüz bir işdə, axşam ayrı işdə işləyib, nəvələrimə baxırdım. Amma indi iş qabiliyyətini itirdiyindən uşaqların maddi ehtiyaclarını qarşılaya bilmir. Qonşular və yardımsevər insanların ümidinə qalmışıq, deyir. 4 ildə özümü saxlayıram, 4 ildə. Bu sentyabrın 25-i 4 ilə tamam oldu, 5 ilə keçdi. Mən özüm baxıram bunlar. Yaşadım da budur. Kışta biz zulüm çekirik. Kışta biz bura 50 tane plitka, bura gaz olmaz da. Taxta diyen gaz çekilme olmaz. Biz 50 tane plitka yığırıq, bura biz soyuqdan qırılırıq. İnansan, biz ölümlerden kalırız. Səhətimdə özümün, bilimdə onurqa sütunumda şiş var. Allah milletimə dəyməsin. Herkes bana kömək oldu. Amma Çiçək nənəni narahat edən əsas məsələ özünün yox, balaca qızcığazın illərdir mübarizə apardığı xəstəlikdir. Bunun başında inkişaf dayanıb, dalga böyükdür. Ocaq deyilən bir şey var. Bu da epilepsiya tutur onunla əlaqədə. Bax, bir gün, 10 gündür bu uşaq qızdırır. Salırıq, suya çıxardırıq bu uşağı. Ən çox hansı ağrılardan şikayət edir? Ən çox bura. Sonra haran ağrıyır? Hə, bax, bir də bura. Başın tez-tez ağrıyır? Hə. Ürəyin nə istəyir? Nə olmağını istəyərsən? Kömək edin, heç istəmirəm. Tez sağlamaq istəyirəm. Məktəbə getirmək istəyirəm. Uşaq səhətindəki problemlərə görə artıq 7 aydır məktəbə gedə bilmir. Çiçək nənə deyir ki, hazırki vəziyyətləri onu müalicə etdirməyə imkan vermir. Bu isə az yaşlının vəziyyətini hər ötən gün daha da ağırlaşdırır. Dərd bununla da bitmir. Bir neçə il əvvəl qardaşının əli ət çəkən maşında qalıb və amputasiya edilib. Buna baxmayaraq, o təhsilini davam etdirir və yaxşı oxuduğunu deyir. Oxumaq istəyirəm, sənət yapıb olmaq istəyirəm. Oxuyub şey işləyəcəm, bacımı nənəmi saxlayacağım. Məsələ ondadır ki, Ağdamdan məcburi köçkün olan bu ailə yalnız çörək pulu deyilən 120 manatlıq müavinət ala bilir. Adlarına nə ünvanlı sosial yardım var, nə də az yaşlı uşaqlara görə qəyyumluq ödənişi. İlk öncə bu ailənin qiymətləndirilməsi aparılmalıdır və Sosial Xidmətlər Agentliyinə əlbəttə ki, bu barədə ilk olaraq məlumatlar verilməlidir. Ailənin qiymətləndirilməsi isə əlbəttə ki, icra hakimiyyətləri yanındakı komissiya tərəfindən həyata keçirilməlidir. Əgər nənənin bu günləri o ailədə uşaqlara baxma imkanı məhduddursa, istər yaşayış şəraiti buna imkan vermirsə, uşaqların sağlamlığı və ya nənənin sağlamlığı buna imkan vermirsə, demək uşağa dövlət sahib çıxmalıdır. Söhbət nənədən alınma deyil, amma nənənin özünü durma əgər imkan verirsə, o uşaqların rəsmi olaraq nənənin qəyyumluğunda olması önəmlidir. Nərmanov rayon icra hakimiyyətindən isə bildirildi ki, ailənin vəziyyəti ilə bağlı indiyədək onlara müraciət edilməyib. Amma buna baxmayaraq, istər uşaqların səhhətləri ilə bağlı, istərsə də yaşayış şəraitlərinin yaxşılaşdırılması istiqamətində ən qısa zamanda məsələyə baxılaraq lazımı tədbir görüləcək. Nənə və nəvələrini ehtiyac içində saxlayan, başqalarının yardımına möhtac edən vəziyyətə qanun çərçivəsində əl gəzdirilsə, ailə özlərinin haqqı olan, dövlətin məhz bu cür vətəndaşlar üçün nəzərdə tutduğu müavinətlər səviyyəsində yaşayışlarını xeyli yüngülləşdirə bilərlər. Bu müavinətlərin təyinatı ilə bağlı proseduru ARB xəbər olaraq izləyib nəticə